Deyəndə Dervanda xala nətər vurdularsa, tappıltı gəldi, bir dənə səs eşitdim. Oy Allah, öldüm. Vəssalam, dev götürün bunu. Qurban müəllim, həmin toy söhbətinə görə bizim kəndin 8 dənə hərbisini aparıb. Nə tər aparmaq? Məsələn, o Rusifin ifadəsi var burada. Deyir ki, komandir məni çağırdı. Hə, komandir, dedi ki, soyu. Dedim, valla komandir, evdən təzə gəlmişəm. Hətta dedim ki, valla komandir, məndə mandalı uşaqlar çoxdur, mən evdən təzə gəlmişəm. Heç bilmirlər ki, nə haqqı, heç kəs bilmir burada nə hadisə baş verir. Deyir ki, Alaverdiyev soyu. Həmin o ana Alaverdiyev, Nəriman Alaverdiyev, Rusivalı, üç qardaşı aparmışdılar. O ana nə günlərə qalırdı ki, təsəvvür edin, mən oğlu öldürülmüş, ama ona təskinlik verirdim. Yıxınırdı, ölürdü, dirilirdi. Ve dünən Ramil danışırsın. Onun qurban bəlim, anası hələ də yer xəstəsidir. Bunlar bütün bu yığılan 1700, 2000'e yakın hərbiçinin aileleri de məhv olubdur. Nəinki bir nəfər oğlu, bütün aileni məhv ediblər. Baxın, mən bayaq sizə dedim. Dünən mən soruşdum ki, həmin hərbiçi yoldaşından oğlumu. Soruşdum ki, sən ayın 5-də sizi gətirirlər ora. Amma mənim elçinimi ayın 3-ü günü 4-dən sonra aparıblar. 5-inin gecəsi ölüb, artıq salamat çıxmayıb. Sən öz də 5-i gün orada salamat olduğunu görüblər. Niyə mənlə gizlədirsən? Nə var ola bilər ki, sən elçinin səsini eşitməyəsən? Dedi, eşitdim valla xala, eşitdim. Dedim, nətər? 2 gündür, 2 sutkadır mən 10 dəqiqə yuxu yatmamışam. Dünən ona görə elə dayana bilmirdim. Dedi, yemək qovran qabağına. 5-i gün axşam üstü. Deyir, tüpürüm sizin yeməyinizə də sizə də, tüpürüm sizin şərəfinizə. Deyəndə Dervan da xala, nətər vurdularsa, tappıltı gəldi, bir dənə səs eşitdim. Oy Allah, öldüm. Vəssalam, deyir, götürün bunu. Ondan sonra mənim oğlumun onunla ölümü, sonra ayıldı işgəncəliklə gəlmərəm, səhərə sağ çıxmayıbdı. Baxın, qurban əlim, yatanda oyatmağa and olsun Allah'a qıymadığım balamı. Bütün həyatımın mənası. Mənim hal-hazırda istəmirəm, həyatımın bura aidiyyatı yoxdur. And olsun mən yaşamıram. Bilirsiniz nə deyirəm qurban müəllim? Görürsən bu mehribanın, mən nə xanım demirəm, nə prezident isə prezident demirəm. İnsan olaraq deyirəm. Hər bir kəs insandır, hamımızın canı ətdir, qandır, ürəkdir. Vəzifənin bura aidiyyatı yoxdur, pulun bura aidiyyatı yoxdur. Üç övladı var. İlhamın üç övladı var. Biri atadır, biri anadır. 3 ildir göz yaşı tökə-tökə. Əvvəl inanırsınız ki, heç kəs tanımırdım. Deyirəm mən 21 yaş, 21 yaşına qədər. O uşağı da bunlar öldürdü. Qurban müəllim, mən o uşağa baxa bir qədər baxmışdımsa, özdə dedim, öyle son uşaqla sıçmədə qalacaq. Təsəvvür edin, mən təsəvvür edin, uşaqlarla olmadığı kimi. Kürəyi lay götürəndə kürəyi yerdə qalıb dərisi. Həmin xəstə qızın. Baxılmayıbdı. Mən şok vəziyyətə düşmüşəm. Elçinimi öldürüləndə balaları ölsün bunları. Uşağın kürəyi qıpqırmızı ət qalmışdı. Qurban müəllim, aynan o uşaq zar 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 yıbdı. Mənim bana yaşatdıqlarını onlara deyirəm. Mehriban İlham bir insansınız. Həm də ailəvi bütün prezident olaraq. Biri prezident, biri vitse prezident. Ailəlikcə bütün həndəvərinizi bax belə zəncirvarı dolamışsınız. Bu dünyada heç kəs heç nə aparmayacaq. Mən də öləcəm, siz də öləsiniz. Mən öləcəm, oğlumun yolunda öləcəm. Siz lənət aparasınız. Bu həqiqəti açın. Bu haqqı çıxardın ortaya. Bu zuluma son qoyun. Son qoyun bu zuluma. Sizə bir elə dəlil subut danışırıq, bir belə hərbiçilər çıxır. 3 ildir, inanın qurban müəllim, mən bir də heç kəs tanımırdım. Kimisə bir kişidir. Bir kadın idi, bir kişiydi. Ona yalvardım kömək edeyim, buna yalvardım kömək edeyim. Dedi, nədə jurnalist axtarırdım, səsimi çatdırmağa, telegram alacaq gördüm, heç kəs səs vermir, hamı qaçır. Məni 2 saat danışdırdılar. Ancaq nə danışırdım? Mehriban xanım, anasam, el ağlayıram, el ağlayıram, el yalvarıram, el yalvarıram. Gördüm çölə çıxanda deyirlər, masum edirlər, sakitləşdirlər, dərman verdilər. Gördüm bir-birinə deyir ki, görəm bu mehribanla başqa ailədən tanımırlar. Bir-birilərinə deyirlər, mən onu büyündə Allahıma and olsun, balamına da tanımıram kimdir. Dedi, dedim, xeyr, mən kimi tanıyırdım ki? Bəs 3 ildir, 6 ay çıxıram öldü, 4 ilə az qalıbdır. Mən o hansı bir ola bilər ki, bir qapını döyməmiş olam?
Ne kadar size mən prezident aparatın qabağında var gücüm səsimle çığırmışam. Cavab ver bana. Bütün o jurnalistler, Kanal 13 olsun, Azad TV, Azad Söz olsun. Hamısına, yani biraz o düşkündü, biraz özümü ele alabilmirəm. Mən size yalvardım, tanımırdım, xayiş elədim. Sonralar dedim, xayiş elədim, baktım, gördüm insanlıqdan heç bu aparatda, prezident aparatda oturan o məsul şəxslər var. Heç bunların insanlıqda adı yox imiş ki. Heç bunlar insanda ölmüş ki. Bu qədər faciəyə göz yummaq nə deməkdir? Bütün ailələr 1700, 1800 deyim, 1800 hərbiçinin həyatını məhv eləmişsiniz. Öldürdüyünüzü öldürtmüşsünüz. Öldürmədiyini mənəvi cəhdə şikayət eləmişsiniz. Və ya da fiziki cəhdə şikayət eləmişsiniz. Ailələrinə nəzər salın qurban mənim. Soruşun onların ailələrinə vəziyyət. Canım, analar nə vəziyyət? Darıxmayın, biz birazdan onların ailələrində, həyat yoldaşlarında, öldürülənlərinde, yaralananlarında, şəhid olanlarında, həbs olunanlarında, ailə yoldaşların, uşaqların çıxacağı efirlərə, nənələrin, babaların, qonşuların bu millət nə baş verdiyini bilməlidir.